Ümit edirik ki Ermenistan'daki seçkilerden sonra Nikol Paşinyan sülh için üzerine götürdüğü öhdəlikleri yerine getirecek ve prosesi sürətləndirəcək. Oxu az haber verir ki, bunu Türkiye Büyük Millet Meclisi'nin sədri Mustafa Şentop Azerbaycan parlamentinde keçirilen üç tərəfli görüşdə deyib. Ermenistan'ın Azerbaycan'a sülh çağırışlarını biz açılım olarak değerlendiririk. Ermenistan bu çağırışa adekvat cevap verirse, Türkiye olarak bunu en düzgün mövqe kimi qiymətləndiririk deyə Şentop əlavə edib. Türkiye parlamenti düşünür ki, Türkiye Azerbaycan Pakistan əməkdaşlığı sülh istəyən cəsarətləndirəcək.